ə əbudu muxlison lehu dinni Bismillah alhamdulillah والصلاه والسلام ala rasulillah va ala alihi va sahbihi va wa man wala. Amma ba'd. Ya biz fiq dərslərinə Allahın izni ilə davam edirik. Ahsarul Muxtasarat kitabının şərhi ilə Allahın izni ilə. Və biz ə, götürdük fiq dərslərinə götürdük taharet babı təharət kitabındaydık. Yəni təharət babı hans hansı mövzuları götürdük? Hansı hansı fəsilləri? Ən birinci su, suyun növləri. Yəni ə, həmişə dedik ki, fiqil ümumən 2 yerə bölünür. İbadətlər və möminələr. Həsən. İbadətlərin başı, ən ucası nədir? Namazdır. Namazın da şərti təharətdir deyə təharətdən başlayırıq. Yədim? Təharət yəni təmizlik, dəstnamaz, qüsul. Təharət mövzusunda nələr var? Təharətdə nə, nə olur? Əsl olandır ki, su ilə olur. Ona görə suyun növləri, su, suyun növləri hansı növlərdir? Danışdıq olar. Qabların növləri, hansı qablar təmizdir, onların növləri hansılardır? Və sonra ayaq olduğuna getməyin ədəbləri, sözlü və feillə ədəbləri. Və sonra ə, o ayaqonda təmizlənməyin, yəni əhkamları. Və sonra nə? Misvak. Və misvaka ilhaq olunan, ona qoşulan bəzi məsələlər. Məsəl üçün yağlanmaqdır saçı yəni, yağlamaq, saqqal yağlanmaq və s. və e, fitri sünnələr haqqında danışdıq. Və sonra dəstəmazın vacibləri. Hə, e, dəstəmazın vacibləri. O da onun içində idi. Yəni o fitri sünnələrdə idi. Ə e, dəstəmazın vacibləri. Ə e, sonra quflara məs eləmək, əmamiyə baş örtüyünə məs eləmək haqqında və sonra axırıncı mövzu nə idi? Dəstəmazsız olan kəs kiçik hadəsi pozan kəs. Yəni kiçik hadəsə olan kəs. Ə, yəni ona nə haramdır? Hansı şeylər haram idi? Qurana toxunmaq, musafa toxunmaq, sonra namaz qılmaq, üçüncüdə tavaf. Tavaf dedik ki, tavafta daha doğrusu Allahu Aləm hansıdır? Müstəhabdır ki, dəstəmaz alsın, amma şərt deyil, hansı ki. Və, və bu şəhrimizdə də Şeyh Rüstəm Ümeymir Rəhiməllahın, yəni ixtiyarların onun rəylərinə üstünlük verdik. Yəni onun rəylərinə gedirik. Allah məğfərət eləsin. Allah. Və bu günkü gün, bu gün inşallah, yəni cünüb olan kəs, yəni hansı əə yəni şeylər haramdır ona. Cünüb olan kəsə nə etmək haramdır? Və buyurur ki, rahimullah və yahrum alal junubi və nahvihi mimman lazimahu al-ghusl 5 əmûr. Yəni 5 şey var ki, o 5 şey cünüb olan kəsə haramdır. Onlardan birinci fəsləsidir. Deməli biz demişdik ki, kiçik hədəs var, böyük hədəs var. Kiçik hədəs dəstəməzi bozan şeylərdir. Böyük hədəs qüslü bozan şeylərdir. Əgər kiçik hədəslə, yəni dəstəmətsiz kəsə, dedik ki, Qurana toxunmaq, namaz qılmaq icazəli deyilsə, minbəbun avla ehsənət, yəni cunub, cunublu olan kəs, yəni böyük hədəsi bozan kəsə Yəni, eee, toxunmaq olmaz. Aydındır? Ə, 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 ə bir, Birincisi bu. İkincisi hansıdır? Və yahrumu alaman lazimul gusul qiraət ayəti ayəti Quranən. Hətta, yəni Qurandan bir ayə belə oxumaq olmaz. Cünüblü kəsə Quranla bir ayə belə oxuma olmaz. Yəni 1 2 3, yəni yuxarıda Yə yəni, bu da iki haldan ibarətdir. Cunubu pozlan kə iki haldan ibarət. Birincisi ən yakuna cunubən. Cunub olmaq, yəni cunub olmaq. Yəni alimlərin, imamların ittifaqı ilə Qurani qiraət eləmək, yəni olmaz. Dəlil nədir? Yəni, Düzdür, bu barədə yəni ixtilaf var. Burada yəni, müəllif ittifaq gətirsə də, məsələdə ixtilaf var. Yəni burada müəllif ittifaq deyəndə müəyyən alimləri qəsd edir. Yəni Əl-Rədiyallahu anhu-nun hədisi var marufan. Kənə Rasulullah sallallahu əleyhi və səlləm la yahcubuhu. Rəbbəmə qəl və bəzən də deyirdi ki, la yahcuzuhu. Ənə Qurani şeyun illə cənabə. Peyğəmbər sallallahu əleyhi və səlləm Qurandan hiçab eləyən, Qurandan uzaqdan bir şey vağid o da nə idi? Cənabət idi. Və həmçinin bu hədisi Əhməd, Əbu Davud və İbn Məcə rivayət ediblər. Həmçinin bu yəni bu, yani, bu rivayət, yəni Ömardan Ə Omar radiyallahu anhu-dan da behəqı rahimlullah rəvayət etmişdir. Həmçinin Ali radiyallahu anhu-dan başqa rəvayət də var ki, cünübluq qurandan heç nə oxumamalıdır. Həmçinin İbn Abbasdan da Awsatday İbn Muzir rəvayət eləyib. Yaxşı, bunun əksini İbn Abbasdan gətirirlər. Müsəl dilə İbn Abbas oxuyub. Yəni onu da alimlər deyirlər ki, İbn Abbas radiyallahu anhu deyir, yəni məsəl üçün dəs keçəndə ayəyə gətirməsən, o ayəyə gətirib yəni. Yəni belə oxumuyub yəni ə Allah bilir təha dursun. Yoxsa ki sahabelər bunun üzərində olublar. Və həmçinin ikinci birinci dik junublu olan kəs. Yəni böyərlə pozulan kəs və yaxud insan misal üçün yoldaşı ilə yaxınlıq eliyibsə və yaxud da səhər durub görür ki, ihtilam olub. Yəni və ihtilam nədir? Pozur da, yəni quslu vacib edir. İkinci kəs odur ki, entakun haidan. Qadındır, heyz olur. Feyahrum alayhi qira'atu al-Quran. Ona da Quran qiraəti haramdır. İbn Umarın hədisinə görə. Ənə Nəbi sallallahu əleyhi və səlləm qəl: "La taqra'u al-haidu vəl-junubu şey'en min al-Quran." Yəni heyz olan kəs və yaxud cünüb olan kəs Qurandan heç nə oxumasın. Hədisi Tirmizi, İbn Məcə rivayet edib. Bu kimin hədisidir? İbn Umarın. Bax bu hədisdə, bu hədisəsində səhih deyil. Bəli, üstü zəiflik var. Amma burada necədir? Yəni yanaşma necə olmalıdı? Şeyx Hüseyn Müteyimə Rəhiməllahu buyurur ki, "Lə təmnaul hāidu -hə min qirā'ati al-Qur'an mutlaqan." Yəni hayz olan qad qadının Quran qirayətindən də, yəni kəsilməməlidir. Yəni hayz olan qadına Quran oxumaq olar. "Və in xəşiyət nisyānahu wəcib." Yəni əgər deyil, unutmağı, unutmaqdan qorxarsa, hətta vacib də oxumaq. Yəni Quranı unutmaqdan qorxursa, vacib də oxumaq. Əgər hayzli qadına Qur'anı unutmaq qorxusu varsa, oxumaq vacibdirsə, gör başqasına nə tərc vacibdir. Çünki deyir, yəni heyzli qadını Qur'an oxumağa qadağan edən heç bir dəlil yoxdur. İbn Umarın hədisi isə səhihdir. Yəni burada deyir, junub junuba bunu qiyas eləmək qiyas ma'al fariqdir. Nə demək qiyas ma'al fariq? Junublu kəs ilə heyzli qadının arasında fərq var. Nəyə görə? Çünki cünüblü öz hədəsini istədiyi vaxt qaldıra bilər. Gedər, qüsulolar qaldır. Amma heyzli qadın istədiyi vaxtı qaldıra bilmir. Və hətta bəzən elə qadınlar olur ki, heyzi 15 günə qədər uzana bilər. Gələ 15 gün onu yenəsən, Quran oxumasın. Aydın omu? Ona görə burada fərq var. Ona görə heyzli qadının oxumağında heç bir problem yoxdur Allah bir. Amma cünüblü kəs yəni oxumamalıdır. Əsahabələr bunun üzərində olublar. Düzü bunu əksin deyən alimlər də var. Daha racih odur ki, oxumamaq getgəyə bilməz. Musafa demək dedik minbəbün aulə. Yəni söhbət oxumaqdan gedir. Musafa deməkdən yox. Musafa demək olmaz. Hətta dəstəmasız belə olmazdı. Onun dəlili nə idi? Ləyə məsuhu iləl mutahharun. Dedik ki, ona yalnız pak olanlar toxuna bilər. Şeyh Hüseyn də ki, yəni əgər loh mahfuzdakına pak olanlar toxunursa, qiyasül aulə ilə, yəni əlimizdə olan Qurana da toxunmaq olmaz. Aytdım həmişə dedik ki, 3 nə səhabədən rivayet var bu barədə ki, Qurana dəstəmasız toxunmaq olmaz. Əksəriyyət rivayəti yoxdur. Qawlu sahibi iza lam yurida an sahibi khilafuhu fa'təmid. Yəni əgər səhabənin sözü, yəni ona xilaf çıxan başqa səhabə yoxsa ona etimad edirik səhabənin sözünə. <coughs> həmçinin cünüblü kəsə yahrumu aləmen lazimul ghusul lubsun fi məscidin bəğayr wudu'. Yəni məsciddə qalmaq haram. Məsciddə oturmaq, cünüblükəsə məsciddə oturmaq haramdır. Bu da, yəni dəlili nədir? Allah təal Quranda buyurur ki, "Və cünübən illə abir-is-səbilin hətta tağtasilu." 2. Yəni cünüblükəs yun yunana qədər məsciddə, yəni onun əməsin oturmasın. Məsciddə oturmasın. Burada bax istisna eləyir. Yəni ümumi hökmə istisna kimi "illə abir-is-səbil". Məsciddən ötüb keçən istisnadır. Və yaxud da kimsə girməsə götürüb çıxırsa Bu heçis yoxdur. Ayrimə İbn Abbas radiyallahu anh vurur ki, İbn Kəsir rivayet edib öz təfsirində "Təmurru bihi marran və la təclis" yəni ordan keçirsən deyir, orada oturmursan. Yəni belə olsa icazəlidir. Yoxsa oturan kəsə icazəli deyil. Həmçinin Aişə radiyallahu anh hədisində yəni buyurur ki, radiyallahu anh qala Rasulullah sallallahu alayhi və sallam "La uhillu'l məscid li haidin və la junubin." Abu Davud rivayet edibdir ki, məscidi heyzli kəsə Heyzli qadına həmçinin cunublu kəsə halal etmirəm oturmağın. Həmçinin Ummatiyə radiyallahu anha hadisində Buxari və Müslim nəvait elibədcə. Ki amara nabi sallallahu alayhi ve sellem al hayda an ta'tazilna musallil musallal muslimin. Ki heyzli qadına peyğəmbər sallallahu alayhi ve sellem heyzlilərə burada hayyad gəl. Huyyada. Yəni heyzli qadınlara əmr elədi ki müsəlmanların musalləsinə yaxınlaşmasınlar. Yəni, uzaq dursunlar. Yəni nəyə görə? Yəni batırmaq təhlükəsi var ona görə. Ayin tavadda al-junub. Yəni burada bir dənə istisna var. Əgər junublu kəs dəstəmaz alarsa, dəstəmaz alarsa. Bax, junublu dəstəmaz alır. Hə, həmsunün heyzli qadın təmizlənəndən sonra qusul almadan dəstəmazlanarsa, qusul almayıb hələ ki, dəstəmaz alıb, hə Yəni əgər batırmaq təhlükəsi yoxdusa məhzdir, onda icazə verirlər dəstəmaz alındıqdan sonra. Dəstəmaz alındıqdan sonra. Dəlil nədir? Şeyh Hüseyn Tümeirə Rəhimehullah buyurur ki: Liqulu Ata ibn Yasar, Ata ibn Yasar Rəhimehullah buyurur ki: Ra'aytu rija'lan. Və diqqətli olun hədisə. Ata ibn Yasarın sözüdür, tabindir. Diki ra'aytu rija'lan min əshabin-nəbi sallallahu əleyhi və səlləm yəcəsuna fil məscidə və hum məcunu və hum məcnubun izə təvəddəu wudu əssələ. Də ki, onlar cünüblü halda dəstəmaz alıb ondan sonra məsciddə otururdular. Kim? Peyğəmbər sallallahu əleyhi və səlləm sahabeləri. Yəni sahabeləri gördüm ki, deyir, cünüb oldular, amma dəstəmaz alıb otururdular məsciddə zikr eləmək üçün. Ayırdın mı? Zikr eləmək üçün məsciddə otururdular. Də ki, ona hukmul ha idi ba'dan qita'əddəm hukmul cünub. Də ki, Heyzli qadının qanı kəsiləndən sonrakı hökmü cünüblük kəsin hökmü kimidir. Ondan qabaq, qan kəsilməmişdən qabaq, amma onun hökmüdəy çünki və batıra bilər. Yəni məscid bata bilər, ona görə yəni qadağan olunub. Və həmçinin ya'z aburul məscidi li'l muhtasi hadasan akbara və ləli geyri hajata. Yəni əgər məsciddən keçən kəsdirsə, yəni oturmur, məsciddən keçir. Hətta ehtiyac olmasa belə də icazəlidir. Əstiaz olmasa belə icazəlidir. Nizəkə açaq vurur vələ junuban ilə abri səbilin hətə taqtasulu. Hətta junublu kəsdir məsciddən keçib gedirsə, yəni problem yoxdur, yəni onun məsciddən keçməyinə. Qale Cəbir radiyallahu anhu Cəbir radiyallahu buyurur ki, kanə junubu yamuru fil məscidi mujtəzə. Yəni yəni junublu kəsdir məsciddən nə edərdi? Keçib gedərdi, yəni keçib getməyində problem yoxdur. Allah bilir daha doğrusunu. سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك